Övlad həsrətində oldular. Nə az, nə çox. Günlər, aylar, illər. Düz 7 il gözlədilər. Qurban olduğum Allahımız da 7 il sonra bir deyil, iki deyil, üç övlad verdi həmin ailəyə. İndi o qədər sevinirlər ki, o sevinci ifadə etmək mümkün deyil. Amma öz sevinclərini bizimlə bölüşdülər. Qusarda üç əmlər dünyaya gəlib. Quba rayonu 1-ci Nuğadi kənd sakini 36 yaşlı İlahə Mirzəyeva 3M körpə dünyaya gətirib. Körpələri Qusar rayon mərkəzi xəstəxanasında dünyaya göz açıb. İki də oğlan uşağıdır. Onların birinin çəkisi 2 kilo 800, birinin çəkisi 2 kilo 700, birinin çəkisi isə 1 kilo 700-dür. Artıq 3M-lərə ad da qoyulub. Birinin adı Ömər, Uğur və Amindir. 3M-lərin doğulduğu ailəyə övlad sevinci düz 7 il sonra nəsib olub. Ananın müalicə həkiminin sözlərinə görə İlahə Mirzəyeva ikinci dəfədir ki, övlad dünyaya gətirir. O, birinci övladını evliliyindən 7 il sonra dünyaya gətirib. Bir qız anası olan İlahə Mirzəyeva yenidən həkimə müraciət edib və 2 il müalicədən sonra övlad arzusuna çatıb. Bu dəfə isə ona belə bir sevinc nəsib olub. Şükür Allaha ki, qızımız dünyaya gəldi. Sonra da Allahın köməkliyinə bu 3 balamız. 3 oğlan uşağını kesərək kəsi əməliyyatı ilə doğuşunu icra etdik. Hazırda körpələrin və ananın vəziyyəti normaldır. Çəkiləri normaldır. Biri nisbətən çəkisi aşağıdır, amma elə ən aktiv o uşaq. Qeyd edək ki, son 10 ildə Qusarda 3-cü dəfədir ki, 3M körpə dünyaya gəlir. Doğum evində sonuncu dəfə 3M 2017-ci ilin dekabrında bir hərbiçi ailəsində dünyaya göz açıb.